Rusiyalı ermənipərəst analitik Stanislav Tarasov Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi Zaxarovanın Ermənistanın NATO ilə əməkdaşlığına dair açıqlamalarını şərh edərkən belə bir məqamı önə çəkib ki, bu müraciət səhvən təhdid kimi qiymətləndirilir. Çünki Rusiya son illər daxili işlərə və xarici siyasət qərarlarına qarışmadığını sübut edib. Ona görə də Ermənistan suveren dövlət olmaqla özü qərarlar qəbul edir, digər məsələ isə onların Rusiya və Ermənistanın digər müttəfiqləri tərəfindən nə dərəcədə məqbul hesab edilməsidir. Tarasov hesab edir ki, bu son dərəcə problemli mövzudur. İstənilən xarici siyasət qərarı ölkə daxilində ciddi təhlil olunmalıdır. Ümumiyyətlə, ölkələrin xarici siyasət strategiyaları bütün qərarlarla uzun müddətli dövr üçün nəzərdə tutulub. Bu təfərrüatlı, mürəkkəb, lakin Ermənistanda olmayan zəruri işdir. Bəli, belə qərarlar qəbul edərkən təkcə coğrafiyanın, regionu, ölkənin tarixini, maraqlarını, dünyanın mövcud vəziyyətini yox, NATO tarixini, imkanlarını, yaxınlaşmaq istəyini, ən əsası isə NATO-ya yaxınlaşmaq istəyən ölkələrin yoluna nəzər salmaq lazımdır. Söhbət postsovet ölkələrinin NATO-ya üzvlüyünə gedirsə, Alyans Ukrayna, Gürcüstan və Moldovanın üzvlüyünə tez bir zamanda təşkil etməyə hazır deyildi. Və bu ölkələrlə NATO arasında diyaloq 10 illiklər boyu uzandı. Çünki Alyans üzvlüyünün nəzərdə tutduğu daha böyük məsuliyyətə hazır deyil. Əsas vəzifə Rusiya ilə əlaqələri kəsməkdir. Ermənistanın timsalında isə bu məqsəddir. İrəvan NATO-ya üzv olacaqmı? İrəvanla NATO arasında sıx əməkdaşlıq Moskva və Tehran üçün problem olacaq. Yəni Ermənistanın siyasi problemləri olacaq. Çünki NATO ilə bu ölkələr arasında ciddi geosiyasi problemlər var və bu yeni xəbər deyil. Rusiyadan başqa reaksiya olmayacaq. Moskva İrəvanla bağlı məsələlərdə çox sakitdir. Çünki Ermənistan NATO münasibətləri və onların gələcəyi daha geniş hadisələrin tərkib hissəsi olacaq. Ermənistanla münasibətlər İrəvanın verdiyi qərarlar Rusiya üçün prioritet deyil, deyə Tarasov bildirib.